Biz gəlmişik Paylayırıq. 200-lərlə Yo, biz oyunu. paylayırıq. Bəli, paylayırız da mənə hər həftə bir həftə Vüsal, bir həftə Arif, bir həftə Marif atmır. Belə çox Bacarıqlar sualın bəzi qalınlığı var. cavabı var. Hətta Zarafat elə 10 dəfə demiş. Elə Ya, bunun zarafat danışığı bil. eləmirəm. Mən Zəifsən ondan sonra... 200-lərlə oyna. Elə Mən bilə bir... bilə zəifsən. Nə var ki, 10 Mən dəfə də de verdirəndə oynamışam. Mən 100 ondan olacaq. bundan səhv salma eləmə. Mən sənə deyirəm de, mən o bu elə Olan deyirəm də səhv bundan. paylayanda özün olarsan, ağzının danışığı bil, mənim ailəmi izləyir burada. Mən sənə Paylamamsan. on Türkiyə niyə dəfə kimə getmişsin? paylamışam? Türkiyə niyə getmişsin? Ağzım açdırıb. Ləman səni xışlayaram əlimdən eşkimə Çox alınca ağzının yersən. qatığı Aliqarxın tövbe. yanına niyə Çoxu sən getmişsin? yesən Sən sən yaxşı böyüyün yer. verirəm Davay az sənə. bas. Hesabım da... Qaşqaldaq. Cöt kızı cöt ha.